sosial şəbəkələrin xarici segmentində Bakıda bəzi məktəblərə silahlı hücum planlaşdırıldığı ilə bağlı insanlarda süni ajiotaj yaratmağa yönələn məlumatlar yayımlanıb. Bu, vətəndaşlarımız arasında narahatlığa səbəb olub. DTX-nin məlumatında bildirilib ki, sözü gedən sosial şəbəkə səhifəsinin xaricdən idarə olunduğu öz təsdiqini tapıb. Bundan yanaşı, ölkə ərazisində hər hansı təhdid doğurmaq imkanında olmayan şəxslər və onların ölkə ilə heç bir əlaqəsinin olmadığı müəyyən edilib. Həmçinin eyni adlı Telegram səhifəsində yerləşdirilən 229 saylı tam orta məktəbə aid fotonu həmin məktəbin azyaşlı şagirdi çəkib və özü tərəfindən yaradılan kanala yerləşdirilib. Həmin şəxs istintaqa cəlb edilib. Ölkə ictimaiyyəti bu kimi qeyri-ciddi məlumatlara inanmamağa çağırılır.